Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox sadə, yumuşaq peçeniyələrin hazırlanma qaydasını sizinlə paylaşıram. İndi keçək peçeniyələrin hazırlanma qaydasına. Peçeniyə üçün lazım olan ərzaqlar 4 yemək qaşığı şəkər tozu götürmüşəm, 200 qram xama, 2 ədəd yumurta, 100 qram kərə yağı, 3 stəkan un götürmüşəm, un apardığı qədər istifadə edəcəm, 1 paket şəkərli varin və 1 paket qabartma lazım olacaq. Əvvəlcə qaba yumurtanı əlavə edirəm, şəkər tozu ilə yaxşı qarışdırıram. Doğradığım yağı əlavə edirəm, xamanı əlavə edirəm, 1 paket şəkərli vanil, 1 çimdik duz. Bunları da çırpma teli ilə yaxşı-yaxşı qarışdırıram. Yaxşı qarışdırdıqdan sonra ələmiş olduğum unun yarıdan çox hissəsini bura əlavə edirəm. 1 paket qabartma tozu qarışdırıram. Artıq çətin olduqda yenə biraz un əlavə edirəm. Əlimlə qarışdırıb yumuşaq xəmir yoğururam. Xəmir üçün yarım stəkan un yenə istifadə etdim. Ümumilikdə 3 stəkan yarım un getdi. Stəkan ölçüsü 200 ml. Xəmiri belə salafan paketə yerləşdirib 1 saatlığa qoyuram soyuducuya. Masaya az un səpirəm. Xəmiri artıq soyuducudan çıxartmışam. Bir az da lazım olanda xəmirin üstünə səpmək olar un. Oxlovla yayıb açıram. Xəmiri hardasa yarım santimetr qalınlığında yayıb açdım. Belə fərqli fiqurlar götürmüşəm. Peçeniyələri doğramaq üçün. Əgər sizdə belə fiqurlardan yoxdursa, sadəcə stəkanla da doğraya bilərsiniz. Hamısını belə doğradıqdan sonra kəsilmiş bu xəmir parçalarını çıxardıram. Bunları da hamısını bir yerə yığıb, kündəliyib, yenə yayıb, peçeniyələr hazırlayacağım. Doğradığım xəmir parçalarını çox rahatlıqla götürüb, yağlı kağıt sərdiyim formaya yığıram hamısını. Peçeniyaları 180 dərəcəlik sobada 15-20 dəqiqə arası pişirirəm. Peçeniyalarım artıq pişdi, hazır oldu. Sobadan çıxartmışam. Soyduqdan sonra üstünə şəkər kirşanı səpirik. Çox yaxşı pişib, yumşaq, ləzzətli peçeniyalar alınıb. Soyduqdan sonra da yumşaq olur. Siz də hazırlayın, hazırlayıb yiyən hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu beğenmeyi, kanalımıza destek olmak için abone olmayı unutmayın.